Həyətdən su çıxarmaq istədiyi quyudan neft qoxusu gəldi. Ağsunun Ərəb Mehdibəyli kəndində Qurban Orucov həyətində qazıntıya başlayıb. 2,5 metr qazılan quyudan qəribə qoxunun gəlməsi hər kəsi təəccübləndirib. Neft çıxma ehtimalına görə qazıntı dayandırılıb. Qazıntı gördüyünüz bu nöqtədə aparılıb, təxminən 2 metr yarım dərinlikdəki quyudan bir neçə gün sonra gələn qoxu ev sahibini narahat edib. Hazırda qazıntı dayandırılıb. Onların iddiasına görə buradan gələn qoxu neft qoxusudur. Hazırda ərazidə hər hansı bir araşdırma işi aparılmayıb. Hər gün quyudan gələn qoxunun miqdarı artıb, qazılan torpaqda nəmişlik yaranıb. Belə bir şey üzləşməmişdir. Bunu qazarkən belə neftin iyi gəldi. Neçə metrdən gəldi? 2 metr yarımlıqda belə. Öncələrdə həyətdə bir neçə yerdə təxminən 5 metr dərinliyində bu cür quyu qazılsa da, belə bir hal yaşanmayıb. Həyətin giriş hissəsində yerləşən quyunun sağ küncündə yumuşaq və olduqca lilli bir palçıq yığıntısı yaranıb. Qara palçıqdır, qumsal palçıqdır da. Nə rəngdədir? Quruyanda ağa çalır. Amma belə olduğu rəng. Belə qara rəng. Ev sahibi kənd icra nümayəndəliyinə məlumat verib. Quyudan torpaq götürülərək aidiyyatı qurumlara göndərilib.